Hər kəs salamlayıram. Axşamınız xeyir olsun. Vətən oğulları, vətən qızları. Mən Nüvə Şərəfova. Bir neçə kitab müəllifiyəm. Ən son kitabım 6 dildə yurdalan Xarı bülbül payamam oldu. Onu da 7 mart günü çətinliklə də olsa iki hissəli təqdimat tədbiri keçirdim. Təbii ki, kitabımı bütün dünya dillərində tərcümə eləttdirmək istəyirəm. Koronavirusdan sonra ə, bütün bölgələrdə, rayonlarda bu kitabımın təqdimatını və tədbirini keçirmək fikindəyəm, planlaşdırmışam. İnşallah bu da həyata keçər. Evdə qal, evdə yarat layihəsinə qatılaraq sizə bu gün nəvəmi verin ki, mənə kitabından elə adıyla başlanan nəvəmi verin mənə, şeirimi səsləndirəcəyəm. Nənə, nənə, ay nənə, bir nağıl söyləsənə. Yaxşı mənim gül balam. Saçları sünbül balam. Kör pəcə bülbül balam. Yanağı alma balam. Dudağı xurma balam. Açılan çiçək balam. Nənəyə kömək balam. Sən keçib otağına uzan öz yatağına nağıl desin nənən də söz yığılıb sinəmdə biri vardır biri yox doğulan çox, ölən çox bir qoca nənə vardı nəvəsi ilə yaşardı nənə gecələr ona şirin layla çalardı gün dolanır Ay keçir. Neçi neçə yay keçir. Nəvə həddi nə dolur. Böyük bir oğlan olur. Məktəbi də bitirib, hərbi xidmətə gedir. Öz borcunu ödəyib, sonra yurduna dönür. Nənə toy həvəsində. Ona tədarük et Ancaq çox uzun çəkmir bu sevincin davamı. Muharibə başlayır, fikir çəkir, ilhamı. Nəvə dözə bilməyir vətənin taptağına. Qisas həvəsi düşür onun cavan canına. Nənə andaman edir. Getmə oğlum ay əziz. Axı dözə bilmərəm bu dünyada mən sən siz. Nəvə öpüb nənənin qızarmış üz gözündən. Çox böyük cəsarətlə danışır özündən. Ağlama xanım nənəm. Ürəyim canım nənəm, vətənimin yolunda qurban da canım nənəm. Qorxma mənim mərd nənəm. Axı mən sənin əziz, qorxmaz igid nəvənəm. Mən səndən öyrənmişəm. Məğrurluğu, mətliliyi, vətənə məhəbbəti, kişidə qeyrətliyi. Həmişə laylanda sən mənə öyüd vermisən. Sev vətəni, sev eli. Qoyma yurdda uzansın düşmənin murdar əli. Çox uzun sürə bilməz yağının bu əməli. Vətən bizim vətəndir. Gülü daim bitəndir. Yaşamagə qadirdir, oğlu keşiş çəkəndir. Artıq vədə tamamdır. Sən söyləyən zamandır. Kəsmə yolumu nənə. Qurban olum mən sənə yoluma uğur dilə. Dalımca dua elə. Nənə susub dinmədi. O əziz əzizinə çoxlu dilək dilədi. Qayıdıb gəlməyinə dalımca qurban dedi. Əziz döyüşə getdi. Nənə xəyal içində gecə gündüz nəvəyə xeyir dualar etdi. Bağım, gülüm, çiçəyim, çiçəklərdən güyçəyim, vətənin xilas günü, sənin toyun eləyim. Oturub radionun qarşısında hər səhər dinlərdi xəbərləri, nəvəsindən bir xəbər. Ağır döyüş zamanı icid qəhrəmanlıqla Hələ ki olmuşdu əziz. Ətirli çiçək kimi qəfil solmuşdu əziz. Ona xəbər çatdı ki artıq yoxdur nəvəniz. Fəryad qopardı nənə, yalvardı insanlara, nəvəmi verin mənə. Çaladı Laylasına o acı ağları İllə yaz zuldaya qarğıdı yağları. Yağı gözün tökülsün. Bəndim bərən sökülsün. Ölsün sənin balan da dərtdən belin bükülsün. Fələkdi çaldı neyin? Qələmin çaldı neynim? Əziz kimi balamı əlimdən aldı neyin? qaş olum gözün üstə xal olum üzün üstə mən öləydim ay bala baş qoyub dizin üstə göyünçə ikən solanım yatağı boş qalanım aç gözünü mənə bax nənəns olsun qurbanın nənənin axları bitmədi tükənmədi Nə qədər çağırdısa, nəvə durub gəlmədi. Nağhım sona yetdi. Əziz kimi oğullar dünyadan naçam getdi. Bu gecə söylədiyim nağıl deyil, aibala. Həqiqət parçasıdır. İnanıram tezliklə Millətimiz, xalqımız qələbə çalasıdı. Şəhidlərin qanını düşməndən alasıdı. Bütün ölen şəhidlər tarixin yaddaşında əbədi qalasıdı. Bütün ölen şəhidlərimizin ruhu şad olsun. Allah valideynlərinə, doğmalarına səbir versin, xalqımıza səbir versin. Tezliklə qələbə sədası eşidək və bütün şairlər qələbə şeirləri yazsın. Sağ olun, gecəniz xeyirə qalsın.